Verilişin baş sponsoru Hacı Seylon çayları. Veriliş boyu içib bəyəndiyiniz çay, Hacı Seylon çayları və bu çayların dadını mən əminəm ki, siz evə gedib dəmləyəndə, bir belə eyvandan baxanda, qələm əlinizdə, kağız əlinizdə, ürəyinizdən keçənləri o qələmə köçürəndə bu çayın dadı sizə ilham verəcək. Mən Bir də həmən filmi xatırlayacağam. İtalyan filmini. Bax bu həmin çaylardandır. Müxtəlif növləri var burada. İri yarpaqlı, xırda yarpaqlı, hətta tələssəniz Allah paket Allah. çaylar da var. Təqvim də var. Təqvim sizin həmişə ömrünüzə, gününüzə xoş hadisələr yazsın. Təşəkkürlər. Təşəkkür eləyirəm sizə. Sağ ol. Çox sağ ol. Bax belə əziz tamaşaçılarımız, Kamal Abdullah bu gün bizimlə idi. Xəzərin sahilində. Biz bu gün sözün mənası qədər dərin və insan varlığı qədər mükəmməl bir həyat fəlsəfəsindən danışdıq. Hər birinizə bol sevgilər arzusu ilə uğurlar olsun əzizlərimiz. Görüşmək ümidi ilə Allah amanında. Verilişin baş sponsoru Hacı Seylon çayları.